Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Assalatu vesselamu ala Resulillahil emin. Ve ala alihi ve ashabihi ve men istenne bi sünnetihi ila yummiddine emma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Bugünden itibaren Allah Teala'nın izniyle ve Ehl-i Sünnet ve Cemaat'ın böyük alimlerinden, imamlarından olmuş İmam Nevevi Rahimahullah'ın 40 hadis risalesinin şerhine inşallah başlayırıq. Ve şerh eleyen Şeyh Salih El-Fawzan Hafizahullah'dır. Ve Şeyh Salih El-Fawzan müqaddime getirir. Ve evvelceden İmam Nevevi Rahimahullah deyir ki, hicretin 631. ilinde dünyaya gelip ve 676'da dünyasını değişip Rahimahullah 45 il ömür yaşayıb. Və 45 il ömrə Allah Teala böyük elmlər sığdırıb. İnşallah indi şeyxin öz müqəddiməsində oxuyanda görəcəyik. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki: "Əlləzîne yestəmiûnel qawle feyettəbiûne ehsene, ulâikellezîne hedâhumullâh ve ulâike hum ulul elbâb." Allah Teala buyurur ki, o kəslər ki sözə qulaq asarlar və onun ən gözəlinə tabi olarlar. Onlar doğru yolda olanlardır. Və ağıl sahibi də olardı. Allah Teala bizi o kəslərdən eləsin. Həmçinin Allah Teala başqa bir ayədə vurur ki: "İnne fi zalika lezikra limen kana lehu qalbun aw alqa sam'a wa huwa şahid." Qaf surəsində Allah Teala buyurur ki: "Zikirdə, Quranda və sünnətdə kimin üçün fayda var? Kim xeyir götürür? O kəs ki diqqətlə qulaq asır və həssas qəlblidir." Ona görə qardaşlar, öncədən xatırlatmaq istəyirəm ki, Allah və Rasulunun ayələri və hədisləri oxunanda bizə yaraşan odur ki, diqqətlə qulaq asaq, hətta faydalanaq. Allah Teala başqa bir ayda buyurur ki: "Və izə quri'el Qur'an fəstəmi'u lehu və ansitu lə'alləkum turhamun." Quran oxunduğu zaman susun və dinleyin, bəlkə sizə rəhm olunsun. Və elm məclisləri Allahın rəhmətini qazanmaq üçün ən böyük səbəblərdəndir. Allah Teala'ndan istəyirik ki, Allah Teala bu məclisləri bizim üçün öz rəhmətini cəlb edən əməllərdən eləsin. Və Şeyh Salih Fawzan Həfizəhullah deyir ki: "Elhamdülillahi Rabbil Aləmin və sallallahu və səlləmə alə nəbiyinə Muhammedin və alə alihi və ashabihi əcməin. Əmmə bəd, fəhəzəl kitabu ismuhu kitabul ərbəin." Deyir ki, bu kitab adı 40 hədis kitabıdır. İqtasara müəllifuhu alə 40 hədisən. Deyir ki, müəllifi, yəni İmam Nevevi Rahimahullah 40 dənə hədisin üzərində kifayətlənib. Və sonra deyir ki, varada fi fadli, niyə görə 40 hədis toplayıb? Maraqlı ola bilər. Şeyxdir ki, ənəhu varada fi fadli mən cəmə alil ümməti 40 hədisən. Deyir ki, çünki hədislərdə varid olub ki, kim ümmətim üçün, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərində gəlir ki, kim ümmətim üçün 40 hədis toplayarsa, bu barədə fəzilətlər varid olub. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə: "Mən həfizə alə ümməti 40 hədisən min əmri dinihə, bəəsəhullahu tealə yevməl qiyaməti fi zumratil fuqaha vəl uləmə." Kim ümmətim üçün, ümmətimin dinindən olan, yəni dininə aid olan və ya dini qorumaq üçün 40 hədis toplayarsa, yazarsa, Allah onu qiyamət günü fəqihlərin və alimlərin zümrəsində, toplumunda gətirər. Və başqa bir rivayətdə buyurur ki: "Və kuntu lehu yevməl qiyaməti şafiən və şəhidən." Başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən onun üçün, 40 hədis toplayan üçün qiyamət günü şahid və şəfaatçı olaram. Və Şeyh Fawzan deyir ki, baxmayaraq ki, bu hədisin yolları çoxdur, çox yollarla gəlib, lakin hafizlər, hədis alimləri ittifaq eləyiblər ki, bu hədislər zəif hədislərdir. Və sonra Şeyh Fawzan deyir ki, fəl imamu Yahya ibn Şaraf ən-Nəvəvi. Şeyxin adıdır Yahya ibn Şaraf ən-Nəvəvi. Rahimahullah. Deyir, istədi bu böyük əcrə nail olsun. Bu savabı istədi ki, əldə eləsin. Və fəxtara həzil əhədisəl cəvami əfil ədəbi vəl əxləq vəl əməl əssalihə. İstədi ki, 40 hədis toplasın və qısa hədislər olsun, ədəblər, əxlaqlar və salih əməllər barədə olsun bu hədislər. Fəcəmə fi hədəl müəlləfi səğir fi həcmihi. Və 40 hədisləri, 40 hədisi topladı və həcmi kiçik olan bu risaləni
ərsiyə gətirdi, yəni 40 hədisi. Ləkinnəhu azimun fi fəidəti və fadri. Həcmində balaca olsa da, lakin faydasında və fəzilətində əzəmətli bir risalədir. Və deyir ki, İmam Nəvəvi rəhiməhullah gətirəcəyi bu 40 hədisi çalışıb ki, səhih və həsən hədislər olsun. Səhih və həsən hədislər olsun. Və sonra ondan sonra, İmam Nəvəvidən sonra, rəhiməhullahdan sonra İbn Rəcəb Əl-Həmbəli, məşhur Həmbəli alimlərindəndir. O gəlir və bu 40 hədisin üzərinə 10 dənə hədis əlavə eləyir. Və olur 50 hədis. Və özü də İbn Rəcəb Əl-Həmbəli rəhiməhullah 50 hədisə şərh verir. Və kitabın da adını Cəmi-ül Ulum vəl-Hikəm, Elmlər və Hikmətlər Toplusu adlı ad qoyur ona. Və Şeyh Fozan deyir ki, onun içində o qədər dərin, geniş, dəqiq elmlər var ki, sən o elmləri başqa kitabda, başqa yerdə görə bilməzsən. Əzəmətli elmlər var. Və sonra Şeyh deyir ki, vəl-İməmun Nəvavi, Şeyh Salih Fozan deyir ki, İmam Nəvav rəhiməhullah kənə imamən azimən mütəxəssisən. Əzəmətli bir imam idi, mütəxəssis idi. Mütəxəssis idi fi müxtəlifil ulum, fərqli-fərqli elmlərdə. Fəkənə mütəxəssisən fil hədis, hədis elmində imam idi. Vəl fiq, fiqdə, vəl lügətil ərabiyyə, ərəb dilində. Və kənə li müəlləfətihi qabulun indəl muslimin. Deyir ki, Allah təala onun kitablarını, yazdığı risalələrini müsəlmanlara qəbul elətdirmişdi. Allah təala elə eləmişdi ki, müsəlmanlar onun kitabını qəbul eləyib. Və sonra şeyxdir ki, nə üçün? Çünki Allah təala hər adamın kitabına bərəkət vermir, hər adamın qələminə və ya sözünə bərəkət vermirdi ki, vallahu ələm, Allah bilir nə üçün belədir, onun kitabları, çox tələbat var onun kitablarına, liniyyəti salihəti və ixlasıhi lilləh, yərhəmukəllah. Deyir ki, Allah bilir onun salih niyyətinə görə və Allah üçün olan ixlasına görə. Və həqiqətən də belədir, insan ixlasla əməl eləsə Allah təala üçün, Allah təala onu heç vaxt boşa çıxartmaz. Necə Allah təala buyurur? İnnəl-ləzînə əmənu və amilu salihət, innə lə nudiyu əcrə mən əhsənə əmələ. O kəslər ki, iman gətirib salih əməllər eləyirlər, biz onların əməllərini heç vaxt boşa çıxartmarıq. Əlhəmdülillə, Allah təaladan salih əməl eləyən insanlar üçün müjdədir. Həmçin İmam Əhməd rəhiməhullah deyir ki, Əl-ilmu lə yə'diluhu şeyun limən sahət niyyətuhu. Deyir ki, ilm elə bir şeydir ki, onu öyrənənin niyyəti doğru olarsa, heç bir şey o fəzilətdə ona satmaz. Həqiqətən də insan gərək əməl eləyəndə niyyətini Allah üçün gözdən keçirsin. Və sonra Şeyh Fovzan deyir ki, fəkənə li müəlləfəti əl-əsərül azim. Deyir ki, İmam Nəvəvinin rəhiməhullahın kitablarının böyük bir təsiri var idi, insanların üzərində əsəri var idi. Və onun kitablarından deyir, və minhə hədəl kitəb əl-ərbəin. Kitablarından bu 40 hədisdir. Və minhə Riyadus-Salihin kitabıdır. Və Şeyh Muhammed ibn-i Salih Əl-Hüseymin rəhiməhullah, Şeyh Səydinin tələbəsi, Allah təala bütün sələfi şeyhlərə rəhmət eləsin, sağ olanlara da Allah təala kömək olsun, xəstələrinə şəfa versin. Şeyh Hüseymindir ki, rəhiməhullah, Riyadus-Salihin elə bir kitabıdır ki, hər bir meçiddə o kitab var və o kitab oxunur. Deyir ki, bu da nəyə görədir? Allah bilir, deyir doğrusunu. İmam Nəvəv rəhiməhullah, kitab yazan insanların içində ən ixlaslı adam idi. Ağır sözdür, yəni, necə deyərlər, dəqiq sözdür, rəhiməhullah. Deyir ki, kitab yazanların içində ən ixlaslı adam idi ki, Allah təala onun kitablarını belə qəbul elətdirib. Hər bir evdə, hər bir məsciddə Riyadus-Salihin kitabı var. Həqiqətən də belədir. İndi gətirəcək İmam Nəvəvi rəhiməhullah 40 hədis çox adam yazıb. Lakin 40 hədis deyəndə bir dənə İmam Nəvəvi rəhiməhullahın 40 hədisi yada gəlir. Həmçinin kitab-ı tövhid deyəndə kitab-ı tövhid çoxdur. Üç əsas çoxdur, dörd risalə çoxdur. Allah təala qəbul verib bir dənə Muhammed Abdülvahab rəhiməhullahın kitab-ı tövhidinə, üç əsasına və dörd risaləsinə. Və sonra şeyx deyir ki, məşhur kitablarından İmam Nəvəvinin Şərh-i Sahih-il İmam Müslim, İmam Müslimin səhhinə verdiyi şərhdir. Və kitablarından deyir, Fil-fiq, fikdə kitabları var. Mu'təmədun fi məzhəbil İmam-i Şafii. İmam Şafinin məzhəbində, çünki İmam Nəvəv rəhiməhullah Şafii məzhəbində olub. İmam Şafinin əshəbindən olub. Və deyir, Şafii məzhəbində də fikdə kitablar yazıb, hansı ki o məzhəbdə o kitablara dönürlər. Qayıdırlar o kitablara. Və sonra deyir ki, fəhüvə İmamun Cəlil. Şeyh Fozan deyir ki, İmam Nəvəv rəhiməhullah böyük bir dənə imamdır. Və qad əlqəllahul qabulə li müəlləfətihi və intəfə'a bihəl müslimun.
Allah Taala onun kitablarını insanlara qəbul elətdirib və müsəlmanlar onun kitabından faydalanıblar. Və sonra deyir ki, وَلَا يَزَالُونَ يَرْجِعُونَ إِلَيْهَا وَيَعْتَمِدُونَ عَلَيْهَا لِمَا فِيهَا مِنَ الْعِلْمِ الْغَزِيرِ وَالْفَضَائِلِ الْعَظِيمَ وَالْإِتْقَانِ Deyir ki, hələ də günümüzə qədər İmam Nəvəvinin kitablarına ehtiyac var. İnsanlar o kitablara qayıdırlar. Niyə görə? Çünki onun kitablarında dərin və dəqiq elmlər var və fəzilətlər var. Sonra deyir ki, فَرَحْمَتُ اللَّهِ عَلَيْهِ مِنْ اِمَامٍ جَلِيلٍ Deyir ki, Allah Taala o böyük imama rəhmət eləsin. Və İmam Nəvəvi rahimahullahı bəziləri əşariyədə itham ediblər. Lakin İmam Nəvəvi rahimahullah sələfi olub və xətalar hər kəsdə var. Necə elm əhli deyir ki, xətadan heç kəs məsum deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kullu ibn adama xata və xeyrul xətainə təvvabun. Hər bir adam evladı xəta edəndir. Xəta edənlərin də ən xeyirlisi tövbə eləyənlərdir. Və İmam Nəvəvi də rahimahullahda olub bəzi xətalar və alimlər o ümmətə bəyan eləyiblər və deyirlər ki, əgər bu xətalar haqqında ona nəsihət olsaydı, o bunlardan dönərdi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm necə hədisdə deyir? Əgər hakim və ya alim içtihad eləyib fətva verərsə, bir qərar çıxardarsa, düz desə, iki savab qazanır. Xəta eləsə, bir savab qazanır. Alə kulli hal müctəhid olub, imam olub, 45 yaşında dünyasını dəyişib, lakin böyük alimlərdən olub. Xətalarını da Allah Taala ümid edirik ki, ona bağışlayacaq. Və sonra Şeyx İmam Nəvəvi Rahimahullahın öz müqəddiməsini gətirir Şeyx Salih Fovzan və qısa olaraq oxuyum, çünki bu Allah Taala olan təriflər və Peyğəmbər sallallahu əleyhi və səlləm olan salavatdan sayılır. Buyurur ki, İmam Nəvəvi Rahimahullah Elhamdülillahi Rabbil Aləmin Qayyumu səmavati vəl əradin Mudabbiril xalaiqə əcməin Bəisir rusul Salavatullahi və səlamuhu aleyhim İləl mükəlləfinə lihidayətihim Və bəyəni şəraiqə dini biddələ وواضحات البراهين أحمده على جميع نعمه وأسأله المزيد من فضله وكرمه وأشهد أن لا إله إلا الله الواحد القهار الكريم الغفار وأشهد أن محمدا عبده ورسوله وحبيبه وخليله أفضل المخلوقين المكرم بالقرآن العزيز المعجزة المستمرة على تعاقب السنين وبالسنن المستنيرة للمسترشدين المخصوص بجوامع الكلم وسماحة الدين صلوات الله وسلامه عليه وعلى سائر النبيين وآل كل وسائر الصالحين Yəqin ki, şeyxin ləfslərindən gözəl ləfslər olduğuna ən azından qardaşlar başa düşürlər. Allaha təriflər deyir və Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat eləyir və sonra Allahın nemətlərini öz üzərində Allah təala iqrar eləyir və deyir ki, Ya Rab, istəyirəm səndən ki, bu nemətləri artırasan və sənin Peyğəmbərin məxluqatın ən üstünüdür və dualar eləyir və həmçinin bütün salihlərə və salihlərin ailəsinə Allahdan xeyir və bərəkət istəyir. Əmmə bə'du. Sonra şeyx deyir ki, فَقَدْ رُوِيْنَا عَنْ عَلِيِّ بْنِ أَبِي طَالِبٍ وَعَنْ عَبْدَلِ بْنِ مَسْعُودِ وَمُعَدِ بْنِ جَبَلِ وَأَبِي الدَّرْدَى وَابْنِ عُمَرِ وَابْنِ عَبَّاسِ وَأَنَسِ بْنِ مَالِكِ وَأَبِي هُرَيْرَ وَأَبِي سَعِيدَ الْخُدْرِ Deyir ki, adın çəkdiyi bu sahabələr, Əli radiyalanhu, Abdullah ibn Məsud, Muaz ibn Cəbəl, Abu Darda, İbn Ömər, İbn Abbas, Ənəs ibn Məlik, Abu Hüreyra və Abu Səid kimi sahabələrdən hədis gəlib. Və sonra deyir ki, bunların, bu hədislərin yolları çoxdur. Fikir versin, nə qədər sahabə saydı ki, bu sahabələrdən gəlir. Çoxlu yollarla gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bayaqçı hədisi qeyd eləyir. Mən hafizə alə ümməti 40 hədisən min əmri dinihə, bəəthəhu Allahu Teala yevməl qiyaməti fi zumratil fuqaha vəl uləmə. Kim ümmətim üçün dinindən olan 40 hədis cəm eləsə, Allah da onu qiyamət günü alimlərin və fəqihlərin zümrəsində gətirər. Və sonra başqa bir hədisi qeyd eləyir. Və fi rivayətin bəəthəhu Allahu fəqihən əlimən. Digər hədisdədir ki, Allah da onu alim və fəqih olaraq gətirər. Və başqa bir hədisdə Abu Dardan hədisində və kuntu lehu yevməl qiyaməti şəfiən və şəhidə. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, mən onun üçün şahid və şəfaətçi olaram. İbn Məsudun hədisində qeylə lehu, həmin insana 40 hədis toplayan insana deyiləcək ki, udxul min ayyi abwabil cənnəti şi't, cənnətin hansı qapısından istəyirsən daxil ol deyiləcək ona. Və İbn Ömərin hədisində isə kutiba fi zumratil ulama və hucra fi zumratil şuhada. Onun üçün yazılacaq alimlərin dəstəsində, lakin özü gələcək şəhidlərin dəstəsində. Və sonra İmam Nəvəvi rahimehullah buyurur ki, "Vattafaqa al-huffaz ala annahu hadisun da'if." Deyir ki, hafizlər ittifaq ediblər ki, bu hədislər zəif hədislərdir. "Və in kasrat turquhu."
çox yollarla gəlməyinə baxmayaraq zəif hədislərdir. Və deyir ki, bəzi alimlər, Allah onlardan razı olsun, çoxlu kitablar yazıblar bu babda, 40 hədis məsələsində. Sayılmayacaq qədər kitablar yazıblar. Və sonra deyir ki, fəəvvəlu mən əlimtu usannəfəhu, deyir, mənim bildiyim ən birinci kimlər yazıb, onları deyir, Abdullah ibn Mübarak, Muhammed ibn Əsləm Ət-Tusi, Əl-Alimur Rabbani, ثم الحسن ابن سفيان النسوي وابو بكر الاجوري وابو بكر محمد ابن ابراهيم الاصبهاني والدارقطني والحاكم وابو نعيم وابو عبد الرحمن السلمي وابو سعيد المالني وابو عثمان الصابوني وعبد الله ابن محمد الانصاري وابو بكر البيهقي وخلائق لا يحصون من المتقدمين والمتاخرين وادن صايدغ عالملار Bu barədə biraz yorucu olur qardaşlar, ona görə tez-tez oxuyuram ki, sizi çox yormasın. Bu alimlər bu barədə kitab yazıblar. Və sonra deyir ki, mənim bildiyim bunlardır. Hələ deyir, çox adam yazıb. Vaqad istəxartu Allah Ta'ala fi cəmi ərbəyin hədisən. Deyir ki, mən gördüm ki, nə qədər alim bir hədis barədə yazıb, mən də istixarə elədim, deyir. İstixarə namazı qıldım ki, mən də 40 hədis toplayacam. Bu böyük alimləri, imamları hafizləri nümunə götürərək. Sonra deyir ki, bu alimlər, daha doğrusu deyir ki, ittifaqəl uləmə aləl əməli bir hədis, əd-daifi fədail əməl. Bəyəkçi hədislərə nə dedi? Zəif hədislərdir. Deyir ki, alimlər ittifaq ediblər ki, fəzilətli əməllərdə zəif hədislərə əməl eləmək olar. Bu rəyi dəstəkləyir. Baxmayaraq ki, bu rəy ixtilaflı rəydir. Bəzi alimlər vəfşə rədd edirlər bu rəyi, bu görüşü ki, fəzilətli əməllər olsa da belə, zəif hədisə əməl olunmur. Lakin şeyx gətirir, indi görün nə deyir. Mə həzə, deyir buna baxmayaraq, fəleysə iqtimədi alə hədir hədis. Deyir ki, baxmayaraq ki, fəzilətli əməllərdə zəif hədislərə əməl olunur, amma mən hal-hazırda bu rəylə gedmirəm. Mənim etimadım isə Peyğəmbər s.ə.v-in bu hədislərindədir. Peyğəmbər s.ə.v-in deyir ki, səhih hədisdə, liyubəlliği şəhidi minkumul qaibə. Sizdən iştirak eləyənlər, Məclisdə olanlar və yaxud da bilənlər bilməyənlərə çatdırsın hədisi nədir mənim etimadım. Birinci bunu gətirir və sonra deyir ki, hədisini gətirir Peyğəmbər sallallahu əleyhi və səlləmin. Buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm "Naddarallahu umran sami'a maqalati fawa'aha fa'addaha kama sami'aha." Allah o insanın üzünü ağ eləsin və nurlandırsın ki, o mənim sözümü, yəni hədislərimi eşidir və eşitdiyi kimi saxlayır. Nə əlavə eləmir, nə də azaltmır. Və çatdıranda da necə eşidibsə, elə çatdırır. Deyir ki, mənim etimadım bu hədislərədir. Səhih hədisləri götürüb, 40 hədis toplamaqda. Və sonra şeyx deyir ki, Sonna minəl uləmə imən cəməə əl-ərbəinə fi usul-i din. Deyir ki, sonra 40 hədis, 40 hədis bəzi alimlər dinin usulları barədə 40 hədis toplayıblar. Əsaslar barədə. Misal üçün, bugün biz görürük, məsəl, usul-i İməm Əhməd, usul-i sünnəlil İməmi Əhməd, Usul-u sünnəlil müzəni eşidirik belə. İmam müzəninin usul sünnəsi və yaxud da İmam Əhmədin usul sünnəsi və 40 hədis barədə də usul kitabları yazanlar olub. Və bəzihim fil furu. Bəziləri etiqad barədə yox, fikir məsələlər barədə yazıb. Bəziləri cihad barədə, bəziləri zahidlik barədə yazıb 40 hədis, bəziləri ədəb barədə, bəziləri xütbə barədə və şeyxdir ki, və kulluha maqasidu salihə. Deyir ki, Bu 40 hədis toplayanların kitabları fərqli olsa da hər birinin niyyəti salih niyyətdir. Yəni, ümmətə xeyir vermək istəyiblər. Allah Taala hər birinə razı olsun. Deyir ki, وَقَدْ رَأَيْتُ جَمَا أَرْبَعِينَ أَهَمَّ مِنْ هَذَا كُلِّهِ Deyir, mən istixarə elədim və fikirləşdim özümdə ki, mən bir dənə elə yazacam ki, bunların hamısından da əhəmiyyətli bir şey olacaq. وَهِيَ أَرْبَعُونَ حَدِيسًا مُشْتَمِلَةً عَلَى جَمِيعِ ذَلِكَ 40 dərsini toplayacağam, Onların yazdığı hər bir kitabı özündə əhatə edəcək mənim 40 hədisim. Sonra deyir ki, "Və kullu hədisin minhə qaidatun azimatun min qawaididdin." Və fikirləşdim ki, 40 hədisin içində toplayacağım 40 hədisin içində hər bir hədis dinin əzəmətli qaydalarından bir qaydanı özündə əhatə eləsin. Və sonra deyir ki, "Və qad vasafə el-ulema kullu hədisin minhə bi anna madaral islam alayhi aw huwa nisful islam aw thuluthu wa nahwa zalik." Deyir ki, toplayacağım hədislər, elə hədislər olacaq ki, bəzi alimlər o hədislərə
Deyiblər ki, bütün din o hədisin üzərində dövr eləyir. Bəzilər deyib ki, o hədis dinin yarısıdır. Bəzilər deyib ki, yarısı yox, üçdə biridir. Yəni, özündə fikirləşib ki, çox əhəmiyyətli hədisləri qeyd eləyəcəm, gətirəcəm. Sonra deyir ki, ثُمَّ أَلْتَزِمُ فِي هَذِهِ الْأَرْبَعِينَ أَنْ تَكُونَ صَحِيحًا Deyir ki, sonra fikirləşdim ki, bu 40 hədisin içində olan hədislər hamısı səhih olsun. وَمُعْظَمُهَا فِي صَحِيحَيْنِ بُخَارِ وَمُسْلِمِ Və əksəriyyəti də İmam Buxarinin və Müslimin kitabından olsun. وَأَذْكُرُهَا مَحْفُوظَةَ الْأَسَانِدِ Deyir, elə zikr eləyəcəm ki, uzun istinadlar gətirməyəcəm. Bilirsiniz də, hədis elmində filan kəs, filan kəsdən, filan kəs, filan kəsdən, filan kəs, filan kəsdən belə gedir. Deyir, elə gətirməyəcəm. İstinadları qısa. Və sonra deyir ki, niyə belə eləyəcəm? لِيَسْحُلَ حِفْظُهَا وَيَعُمَّ الْاِنْتِفَاءُ بِهَا اِنْشَاللَّهُ تَعَالَى Deyir, qısa gətirəcəm ki, əzbərləmək asan da olsun. Doğrudan da belədir. Bugün alimlər elmə təzə başlayan tələbələrə tövsiyə elədiyi kitablardan əzbər üçün ən birincilərdəndir 40 hədis. Üç əsasdır, dörd qaydadır, 40 hədisdir, kitab tövhiddir, bunlardır. Ki, əzbərləmək asan da olsun, fayda da umumi olsun. Alim də faydalansın, sıravi insan da oxuyanda faydalansın. Və sonra da ki, ثُمَّ اُتْبِعُهَا بِبَابٍ فِي خَفِيِّ أَلْفَظ Sonra asan deyir, ləfslərlə gətirirəm. وَيَنْبَغِي لِكُلِّ رَاغِمِ فِي الْآخِرَةِ Nəsiyyət eləyir. Deyir ki, وَيَنْبَغِي لِكُلِّ رَاغِمٍ فِي الْآخِرَةِ أَنْ يَعْرِفَ هَذِهِ الْأَحَادِثِ Hər bir ahirəti istəyən insana yaraşan odur ki, və yaxud da vacibdir ki, bu hədisləri yadda saxlasın, çalışsın əzbərləməyə. Niyə görə? لِمَشْتَمَلَتْ عَلَيْهِ مِنَ الْمُهِمَّتِ Çünki bu hədislər mühüm məsələləri özündə əhatə eləyir. وَحْتَوَتْ عَلَيْهِ مِنَ التَّنْبِهِ عَلَى جَمِيعِ اِطَاعَتِ Bütün itaətlərə yönətməyi özündə əhatə eləyir. Yəni, o hədislər səni yönəldir Allah Taalaya itaətə, Allah Taala itaət eləməyə. وَذَٰلِكَ ظَاهِرُ لِمَنْ تَدَبَّرْ Deyir ki, bu da oxuyub tədəbbür eləyən insanlar üçün açıq aydın görünür. Və sonra deyir ki, وَعَلَى اللّٰهِ اِعْتِمَادِ Allaha eytimad eləyirəm bu məsələdə. وَإِلَيْهِ تَوْفِيضِ Təvəkkül eləyirəm Allah Taalaya. وَإِسْنَادِ İsnadım Allahadır. وَلَهُ الْحَمْدُ وَالنِّعْمَةُ Həmd Allaha məxsusdur. Neymətlər Allah Taaladandır. وَبِهِ التَّوْفِيقِ وَالْإِسْمَ Müvəffəqiyyət Allah Taaladandır. Və günahsızlıq da Allah Taaladandır. Allah Taaladan istəyir ki, Allah Taala gözəl şəkildə eşitməyi və faydalanmağı hər birimizə nəsib eləsin. Bugün inşallah Şeyx Fovzanla İmam Nəvəv Rahiməhullahın müqəddiməsi ilə kifayətlənək. Əqulu mə səmiqtum və əstəqfirullaha li və ləkum və lisəl-müslimin min kulli zənfə əstəqfiruhu innəhu huvəl-qafurur-rahim.